Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı sizinləmənəm Kamil Eldarovlu. Real intervyuda bu dəfə biz Heydər Əliyev və Azərbaycan dəyərlərini müzakirə edəcəyik. Qonağım isə müstəqil siyasətçi Bünyamin Qəmbərlidir. Bünyam müəllim, hər vaxtınız xeyir olsun, xoş gəlmisiniz. Hər vaxtiniz xeyir, xoş gəlmisiniz. Bünyam müəllim, ilk olaraq istərdim Heydər Əliyev və Azərbaycan dəyərlərinə toxunaq. Niyə məhz Heydər Əliyev insanlar tərəfindən bu qədər sevilirdi? Valla Heydər Əliyev haqqında danışmaq ümumiyyətlə Azərbaycanın o şəxsiyyətləri haqqında danışmaq həmi e, böyük məsuliyyət tələb eləyir. Çünki sənin dediyin hər söz cəmiyyətdə yanğı bulur, təsir bulur. Həm də çətindir. E, Heydər Əliyev həmi e, böyük siyasətçi kimi, həmi yetkin şəxsiyyət kimi e, Azərbaycan üçün çox ciddi işlər gördü, həm də e, müxalifət tərəfindən e, çox e, anlaşılmaz bir e, münasibət göstərildi. Mən misal üçün sizə bir iki şey deyim. E, Heydər Əliyevlə bağlı Heydər Əliyev e, Naxçıvan əl işçiləndə e, toplumun, millətin ona sevgisi, ona münasibəti, Naxçıvanda proseslərə qoşulması, Naxçıvandakı fəaliyyəti Heydər Əliyevin yenidən sağlamlığının da, mənəvi baxımından da e, əvvəlcə e, performansına qayıtmasında çox böyük rol oynadı. Təsəvvür eləyin ki, Heydər Əliyev gəlir, Moskvadan olur, baskıdan gəlir Bakı. Bakı da yemməyə qoymurlar. Aha. Amma Naxçıvanda o qədər e, yüksək səviyyədə qarşılandı ki, nə Heydər Əliyev Naxçıvanda düşən günü, Naxçıvanda mitinq idi. Biz mitinq təşkil edəmişik xalq şəkərcəsi və Heydər Əliyev aeroportdan qalacağı yerə deyil, birbaşa mitinqə gəldi. Və gəldi və e, cəmaata bir müraciət elədi ki, indi özü də dəfələrlə deyirdi ki, mən vətənə ölməyə gəlmişəm, mən vətənə xidmətə gəlmişəm. Yəni bu cür. Heydər Əliyevin şəxsiyyətinə, fəaliyyətinə gələndə e, mən nə deyim sizə? E, bu gün Heydər Əliyev haqqında ümumi sözlərlə, hamı yaxşı sözlər deyir. Amma Heydər Əliyevin nədən e, dövlətçilik üçün əhəmiyyətli olduğunu, nədən sevildiyini, nədən uğur qazandığını konkret deyənlər çox azdır. Məsəl üçün bir fakt deyim, maraqlı bir şeydir. Eee Eldar İbrahimov deyir ki, millət vəkilimiz. Deyir biz bayraq nə idi bilmirdik. Ayşə bəjan indiki bayrağını deyir biz bilmirdik, tanımırdıq. O vaxt biz bayrağı mitinqlərdə qaldıranda kommunistlər, polisi, nə bilim KGB-si hamısı bizim əlimizdən alırdı, bizi də döyürdü. Bayraqda e, bayrağa qarşı da bir hörmətsizlik eliyirdi və o cümlədən kommunistlər heç biri bilmirdi. Eldar Əliyevin o fikri çox gözəldir. Deyir biz onları Heydər Əliyevdən öyrəndik. Heydər Əliyevi birbaşa öyrənməyə dəyər öyrənmək lazımdır. Heydər Əliyev təsəvvür eləyin, İran'da, Tehran'da e, Demali, xatirinizdədirsə, o video çox yayılıb. E, Xameneinin Xəzər dənizinə, Mazandaran gölü deməsinə çox sərt reaksiya verir. Yəni bunu öyrənmək lazımdır. Ki, Heydər Əliyev niyə bu reaksiya nı verirdi? Hətta orada dövlətlər arası münasibət ya diplomatiya xatirinə düzəşdə gedə bilərdi də. Olmaz. Bir söz millətin taleyində çox böyük bir rol oynaya bilər və oynayır. Yaxud həmin danışığın e, rus dilinə çevrilməsinə Heydər Əliyev sərt reaksiya verir ki, nə üçün rus dilinə çevirirsiniz? Bizim dövlət dilimiz var. Təsəvvür eləyin Heydər Əliyev o milli məsələlərdə o qədər qətiyyətli və sərt idi ki, kimliyindən asıl olmayaraq. Kimliyindən asıl olmayaraq. Yaxud mən başqa bir xatirəmizi danışım. Deməli 1992-ci ildə İranın Dəfəzer bayramıdır. 92-ci ildə deməli fevralın 2-sindən 12-yinə qədər İranın inqilabının, İslam inqilabının il dönümü bayramıdır. Dəfəzer deyirlər, o yəni 10 günlük. Naq çoban nümayəndə heyəti dəvət eləyiblər. E, parlamentdən böyük bir nümayəndə heyəti gedir. Heydərəli Mənazan gəldi köməkçilik və Heydər, Əliyev, gələdi, bəy. Heydər bəy sizinlə görüşmək istəyir. Gəldim bir az söhbətdən sonra dedi ki, gedirsən Mən Rəşidə tapşırmışam. Rəşid Əliyev, e, Rəşid Həsanov nəzərdə tutdu. Rəşid Həsanov e, parlamentin sədri müavini idi, həm də növbənin heyətinin sədri idi. Dedi mən Rəşidə tapşırmışam, o təbrik eləyəcək, çıxışı sən eləyirsən. Diyim harda, nə çıxış? Dedi biz gedirik siz yerinə. Diyim mənim xəbərim yoxdur. Deməli Heydər Əliyev tapşırıb, amma mənim adımı siyahıya salmıblar. Görürsən o dövrdə də indiki kimi 5-ci kolon hər zaman işli idi. Elə bir haşiyə çıxım. Heydər Əliyevlə Xaçsərfəzənin münasibətləri həmişə çox yaxşı olub. Amma 5-ci kolon o münasibətləri elə eynicə şəkildə pozdu ki, deməli e, Heydər Əliyev Rəşid Həsənovu çağırdı ki, bəs Bünyamin Nadir Rəşid Həsənov dedi ki, nə bilim, siyahiyat düşməyib, belə tapanmadıq. 1-2 saatda mənim sənədlərimi hazırladılar. Və e, söhbət eliyi üçün Heydər Əliyev mənə dedi ki, bəs sən orada gedirsən də E, sən çıxışın orada bizim 35 milyon o dövrdə 35 milyon hesablanırdı. 35 milyon foydaşımız var. Rəşid Həsənovun çıxışı İran dövləti dövləti üçündür. Yəni onların bayramı üçündür. Sənin çıxışın 35 milyon foydaşımız üçündür. E, bizim o söhbətimizdə Heydər Əliyevin o qəribə bir e, gülüşü vardı. Hə, sən elə çıxışı əvvəldən hazırdı. Yəni biz məsələlərə o dərəcədə həssasdıq. Yəni Heydər Əliyev ona görə sevilirdi, ona görə uğur qazandı. Təcə də deyil. Misətün baxın başqa bir şey deyim sizə. Ərəlfəz Əsibənin e e nəşrinin gətirilməsi. O zaman Türkiyədə müəyyən e dairələr istəyirdilər ki, onlar nəşri onlar gətirsin. Heydər Əliyev imkan vermədi. Burdan təyyarə göndərdi. Bu həmə Prefersiciyə hörmət idi, sayğısı idi, sevgisi idi. Həm Azərbaycan dövlətçiliyinə münasibəti idi. Yəni sənin müxalifətçi olub-olmamağın önəmli deyil. Sənin Azərbaycan üçün dəyərli olmağın önəmlidir. Sən müxalifətdə də olsan, Azərbaycan üçün dəyərlisən, hakimiyyətdə də olsan. Əsas budur məsələ. Heydər Əliyev bu məsələlərdə çox həssas idi. Həttən artıq həssas idi. O, ondan hər zaman bir sözü var idi, hər bir şəxsi milli mənsubiyyəti onun qürur mənbəridir. O, millin mənsubiyyətinə daha bəli. çox önəm verirdi. Baxın, indi yolda gələndə İndiradio da qulağa sənsə Heydər Əliyevin O Azərbaycan şeirindən bir bəndini deməsi, deməsi və doluxması, dolulanması. Orda bir kövrəlir bir anlı, kövrəlməsi. Yəni Heydər Əliyev böyükdü, Heydər Əliyev möhtəşəmdir. Bunlar ümumi sözlərə ehtiyac yoxdur. Heydər Əliyevi sevirsənsə öyrən. Öyrən ki, Heydər Əliyev nədən orada doluxsundu. Heydər Əliyev nəyə dedi ki, Azərbaycan Respublikası bütün ıı, Azərbaycanların dövlətidir. De, niyə dedi bu sözü? Heydər Əliyev təsadüfi bir siyasətçi, Heydər Əliyev siravi bir müəllim, Heydər Əliyev siravi bir aydın deyildi çə, elə belə söz gəlişi desin, xala xətin qalmasın desin. Xeyr, Heydər Əliyevin hər dediyi ciddi bir fikirdir. Ciddi bir mesajdır, ciddi bir Yəni əgər Heydər Əliyev deyilsə, ki, Azərbaycan Respublikası bütün azərbaycanlıların dövlətidir. Deməli burada bir mesaj var. Binəmal, mən istərdim digər məsələlərə də toxunaq. Xüsusən də siz də eyni zamanda keçmiş bir millət vəkili olaraq yəqin bu fikirlərə daha çox önəm verəsiz. E, Heydər Əliyevin hakimiyyətə gəlməsi, onun Azərbaycan dəyərlərinə, eyni zamanda milli mənsubiyyətə xüsusi önəm verməsi e, hər zaman diqqət mərkəzində idi. Və e, burada Həmçinin Heydər Əliyevin bir uğurlu diplomatik seriyası da var idi ki, hansı ki, e, prezident hər zaman görüşlərində, eyni zamanda e, xarici səfərlərində yaxud Azərbaycanın da digər e, rəhbərləri qəbul edən zaman bax bu dəyərlərə, milli mənsubiyyətə hər zaman ön plana çəkirdi. Maraqlı bir şey yadıma düşdü. Deməli, Heydər Əliyev Naxçıvan parlamentinin sədridir, Ali Məclisin sədridir. İran səfərinə gedib də Rusiya səfərə gedib, bir dəfə Əlbəz bəy ilə eee belə məsələləri müzakirə edirik. Təbii, indi mən e, cavanan, təcrübəsizəm. Bəzi məsələlərdən mənim suallarım var. Əlbəzli bəy çox maraqlı bir söz deyildi. Dedi ki, gedib otur Heydər Əliyevin yanında siyasəti öyrən. E, mən istərdim e, Bünyam müəllim, digər bir məsələlər də var, ona da toxunaq. Xüsusilə də Heydər Əliyevin hakimiyyətə gələndən sonra Azərbaycan da yeni bir dövrənin başlaması və xüsusilə də həm e, mən əvvəlcə də vurğuladım, diplomatik uğurlar əldə olunması, eyni zamanda e, kontraktların imzalanması və bu e, Azərbaycanın növbəti illərdə qarşı qoyduğu hədəflərə nail olmasına səbəb olurdu. Bu ö, dövlətdə bir varislik prinsipi var da. Bu varislik prinsipi hakimiyyətə kimin gəlməsindən və yaxud səndən qabaq kimin olmasından asılı olmayaraq davam eləyir. Heydər Əliyevdə -el o dövlətçilik təfəkkürü, dövlətçilik anlayışı o qədər güclü idi ki, Azərbaycanın xilasında o neft e, strategiyası, neft müqavilələri xüsusi rol oynadı. Çox Və sonradan kesənlə nə vaxti yenə BP-nə bir 50-ci ilə qədər o müqavilə uzadıldı. Bəli. Bunlar çox ağıllı gedişlərdir. Dövlətimiz üçün, millətimiz üçün çox ağıllı addımlardı. Çox gərəkli addımlardı. Və ya xud başqa bir şey deyim sizə, məsəl üçün Heydər Əliyevin aydın bir hədəfi var idi. Hara gedəcəyini, necə gedəcəyini o qədər dəqiq bilirdi ki, indi o söhbətlərimizdə indi mən bir aydınlıq üçün deyim. Biz 3 il yarım Heydər Əliyevlə birlikdə işləmişik, ünsiyyətimiz olub. Bu 3 il yarımda azı bir 100 dəfə bizim görüşümüz olub. Elə vaxt olub yarım saat söhbət eləmişik, elə vaxt olub uzanıbdı 4 saat, 5 saat. Məsəçün çox maraqlı bir şeydir ki, bu gün bizlər Adətən həmişə türklər haqqında bu şeyi deyirlər ki, tarixi yaradır amma tarixi yazmır. Biz də ordan bizdə belə bir qüsur var. Amma Heydər Əliyev bu məsələdə çox fərqli idi. Heydər Əliyevin çoxlu qeydlər, qeyd dəftərləri var idi. Məsəl üçün e, sizindən görüşürdü, həmin dəqiqə qeydlər aparırdı. Amma mən məsəl üçün 3 üç dəfə, 4 dəfə istədim bir gündəlik hazırlayım. E, yaxud e, Kimlərlənsə görüşəndə daxil yoxdur o insanın elmi səviyyəsi, siyasi səviyyəsi, mədəni səviyyəsi ona diqqətlə qulaq asmaq bacarığı var idi. Və onun dediklərinə yuxarıdan aşağı baxıb bəyənməmək, say belə bir keyfiyyət yox idi. Həm tarix yaradırdı, həm də tarixi yazırdı. Həm yazırdı, həm də bilirsiniz necə, bir e, hər adamdan öyrənməyə bir şey var. Biləmirəm, mən istədim Heydər Əliyevin Hökumiyyətə gəldiyi andan etibarən dəyişən, çiçəklənən, qurulan bir Azərbaycan haqqında da fikirlərinizi öyrənəm. Heydər Əliyev gələndən sonra e, özəl universitetlər açıldı. Azərbaycanda universitet sayı çox az idi. Yeterli deyildi. Özəl universitetlər açıldı. Heydər Əliyev gələndən sonra mədəniyyətdə ciddi e, fərqlər oldu. E, Heydər Əliyev gələndən sonra müsəlman Azərbaycan ensiklopediyası Sovet ensiklopediyası var idi. Azərbaycan ensiklopediyası yox idi. Azərbaycan ensiklopediyası Azərbaycan tarixinin yenidən yazılması. Azərbaycan tarixi demək olar ki, yazılmamışdır. Sovet ideoloji maşını Azərbaycan tarixini Sovet Rusiyasına uyğun yazmışdı. O da bizim tariximiz değildi. Tariximiz saxtalaşdırılmışdı. Heydər Əliyev gələndən sonra Azərbaycan tarixinin yazılması çox ciddi bir e, iş oldu, çox ciddi. E, Azərbaycanda məsələn bir çox elmi sahələr, o cümlədən deyək ki, e, humanitar sahələrdə, folklorla bağlı, etnoqrafiya ilə bağlı, mədəniyyətlə bağlı çox ciddi irəliləyişlər oldu. Və yaxud e, deyək, ki, o dövrdə e, mədəniyyət adamlarına Biraz qayğı. SSR dövründə fərqli qayğı var idi. SSR dövründə daha çox Sovet ideologiyasına xidmət edənlərə qayğı var idi. Amma Heydər Əliyev artıq müstəqil Azərbaycanın rəhbəri kimi bu yönü bu yöndə xidmət qoydu. Ota yani yəni ki milli baxımdan mədəniyyətimizə, dövlətimizə, təhsilimizə xidmət edən adamları. Yəni bilisiz, əvvəl dediyim kimi Azərbaycanın daha şəxsiyyətləri ilə bağlı danışmaq çətin olduğu qədər həm də məsuliyyətdir. Hər sözü ölçüb biçməlisən. Çətkisini. Məsələn, sənin dediyini hər hansı bir sözdən başqaları elə tərsinə istifadə edə bilər ki, e, Heydər Əliyevin mənim üçün ən vacib xidmətlərindən biri Azərbaycan siyasətində Azərbaycan dilinin qorunmasında Heydər Əliyev rus dilini çox səl səlis bilirdi. Su, yəni Ləhssəsiz danışırdı üstündə. Amma onun çıxışlarına baxın. Bir kəlmə kənar söz işlətmir. Hətta bəzi arxaikləşmiş sözlərimizi belə e, təkrər işlədir. O qədər səlis danışırdı, o qədər yığcam danışırdı. Bir yadıma bir şey düşdü. 1981-ci ildə mən onda tələbə idim, birinci kursda oxuyurdum. E, deməli, Şüvəlanda yazılan qurultuğa keçilir. O zaman SSR ilə İraqın siyasi münasibətləri çox sərt idi, gərgin idi. O yığıncaqda Heydər Əliyev Bəxtiyar Vahabzadəyə müraciət edir ki, Nəsiminin qəbrinin e, gətirilməsi ilə bağlı məsələlər ilə onda Bəxtiyar Vahabzadə bir yerdən fikir bildirir ki, axı bizim o səlahiyyətimiz filan beman e, dövlət məsələləri. Əliyev deyir, siz bilirsiniz ki, SSRI ilə İraqın siyasi münasibətləri normal deyil. Amma siz mədəni münasibətlərdən istifadə edib o məsələ ilə məşğul olun. Təsəvvür edin. Heydər Əliyev sevdirən amillərdən biri buydu. Yəni ki, mədəniyyətə, tarixə Heydər Əliyevin deməli 90-cı il idi səyf eləməsi. Seçiləndən sonra idi. Naqşivanlı alimlərinə seçiləndən sonra Naqşibanda yığıncaqda Məhəmmədəmin Rəsulzadəyə ilə bağlı o qədər möhtəşəm bir çıxışı var ki, mən sizi inandırıram ki, bu ölkə alimlərinin çoxusu o çıxışı öyrənib, ondan sonra Məhəmmədəmin Rəsulzadəyə tək alimləri yox ha, elə siyasətçiləri çoxsu. Ondan sonra Məhəmmədəmin Rəsulzadəyə necə yanaşmaq lazımdı bilməlidilər. O qədər Məhəmmədəmin Rəsulzadə haqqında o qədər yüksək fikirlər dedi ki, ya Azərbaycan Xalq Cümhuriyyəti ilə bağlı ya dilimizlə bağlı ya dövlətçiliyimizlə bağlı yenə də deyirəm də Əlbəfəz Elsibəyə Türkiyədə çox böyük sevgi vardır. Razi olmadı ki Azərbaycan dövləti Turan yerdən nə dön onun qəbrüstü abidəsini başqalar? Azərbaycan dövləti var. Bu dövlətin baş, rəhbərlərindən, bu dövlətə rəhbərlik edənlərdən biri olub Səlfəz Elsibəy. Niyə başqaları eləməliydi onu? Yəni bu dərəcədə həssas ed milli məsələlərdə, dövlətçilik məsələlərində Günəmal məsələ təşəkkür edirəm. Mən də sizə təşəkkür, də... təşəkkür edirəm ki, şərait yaratdınız, fikirlərimizi deyə bildik. Təşəkkür edirəm. Edirəm ki, təşəkkür edirəm. Hörmət tamaşaçılar, qeyd edeyim ki, Real TV-də biz Heydər Əliyev və Azərbaycan dəyərlərini müzakirə etdik. Qonağım isə müstəqil siyasətçi Bünyamin Qəmbərli idi. Bizdən hələlik bu qədər. Sizə real izləməyə davam edirik.